Salam, hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Bugün sizlər üçün Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin yaxın bir ərazidə, marşrut xəttinə yaxın ərazidə, məktəbə yaxın, bağçaya yaxın ərazidə belə bir həyət evini təqdim edirəm. Ümumi torpaq sahəsi 2.5 sot, 4 otaq, yerdən 8 daş kürsülü. Evlə divarın arasında məsafə saxlanılıbdır. Bütün pəncərələr dəmir barmaqla barmaq bağlanıbdır. Yəni həyət hissəsidir. Yaşıllıq üçün burada gördüyünüz kimi yer saxlanılıbdır. Qaz, işıq, su daimidir. Torpağın çıxarışı var. Ora isə əlavə olaraq sanitar qovşağı kimi tikilibdir. Hal-hazırda istifadə olunmur. Və zirzəmi hissəsi. Zirzəmi hissəsini sizə təqdim edeyim. Şəxsi tikilidir. Burada zirzəmi hissəsidir. Yəni əşyaların hamısını bura rahatlıqla yəni yerləşdirmək mümkündür. Yerləşmə yeri də həqiqətən ideal yerdədir. Yeni Bakı yaşayış kompleksinə yaxın bir yerdə yerləşir. Dediyim kimi marşrut xəttinə də yaxındır. Böyrünə rahatlıqla keçmək olur, arxa tərəfə də həmçinin. Komissiya burada quraşdırılıbdır. Və dediyim kimi 8 daş kürsülü. İndi isə daxildən sizi tanış edeyim. Giriş hissəsidir. Koridor hissəsi genişdir, təxminən 2 metrdir. İstilik sistemi kombidir. 3 yataq otağı, bir qonaq otağından ibarətdir. Girişdən sağda qonaq otağı yerləşir. Pəncərəsi öz həyətinə baxır. Böyük geniş qonaq otağı var. Döşəmə taxtadır, bir üzəmiş palıd ağacından. Təxminən 25 kvadratdır qonaq otağının ölçüsü. Bunu da qeyd edirəm ki, evimiz əşyasız satılır. Əşya istəyən olsa danışıb, razılaşıb saxlamaq mümkündür. Burada birinci yataq otağı yerləşir. Otaqlar kifayət qədər genişdir. Qiyməti nəzərinizə çatdırım. Qiymət ilkin olaraq 94 min manat təklif olunur. Yəni bu evi vaxtilə biz 105 min manata çəkmişdik. Təcili satış olduğuna görə ev 94 min manata endirilibdir. Burada isə ikinci yataq otağı yerləşir. Sanitar qovşağı, tam təchizat. Burada isə ikinci yataq otağı yerləşir. Bir yataq, bir qonaq otağı və 3 yataq otağından ibarətdir. İndi isə mətbəx təklif sizə. Bura isə mətbəxdir. Yenə pəncərələr həyətinə baxıram sizə buradan da. Dediyim kimi əşyaları istəyən olarsa danışıb ev yəsindən qiymət barədə razılaşdırmaq mümkündür. Bir daha nəzərinizə çatdırım. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinə yaxın, məktəblərə yaxın, 2 məktəb var yaxınlığında, marşrut xəttinə yaxın 4 otaq şəxsi tikili. Qiymət ilkin olaraq 94 min manat təklif olunur, real alıcı endirim olacaq. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.